Şəki şəhər 11 saylı tam orta məktəbin 1973-cü il məzunları yenidən bir araya gəliblər. Görüşdə həmin ildə məktəbi bitirən 3 sinfin məzunları onlara vaxtilə 1963-1973-cü illər arasında dərs demiş qocaman müəllimlər və 11 saylı tam orta məktəbin hazırki müəllim kollektivi iştirak ediblər. Keçmiş xatirələrini yad edən məzunlar oxuduqları 11 saylı məktəbin hazırki kollektivinə məktəbin ilk binasının tablosunu hədiyə ediblər. Məzunların 50 il öncə eşitdikləri son zəngi isə yenidən 44 günlük şanlı zəfər tariximizi yazan qəhrəman oğullardan olan şəhid Vasif Həmidovun oğlu çalıb. Ardınca vətən müharibəsində canından və qanından keçən şəhidlərimizin məzarı ziyarət edilib, ruhlarına dualar oxunub. Qorxurdum ki, əgər qalarsa qışa, qar yağar, çətin alınır Şuşa. Şükür Allaha, qalmadı qışa, yiğitlər gücünə alındı Şuşa. Aldınız Qarabağı, saçdınız bayrağı, düşmən sinəsinə çəkdiniz dağı. 71-72 illərdən bəri işləmişəm. İşləyən vaxtdan da bütün şagirdlərimi ürəkdən sevmişəm. Müəllim şagirdlərini sevməsə, yaxşı müəllim ola bilmir. Şagirdlər də qarşılıqlı öz müəllimlərini çox istəyirlər. Bugünkü gün də ona misaldır. 50-liyimizi keçiririk. Allah hamıya can sağlığı versin. İçində də 50-liyə qalmış müəllimlər, şagirdlərə. Bu 50 illiyi qeyd eləmək fikri bizdə birdən-birə yaranmadı. Biz 30 illik yubiley olaraq böyük bir yubiley qeyd eləmişik. Bizim təcrübəmiz var. Biz 10-cu sinif qutaranda 3 dənə 10-cu sinif qutarmışdı. 100-dən yuxarı şagird yığılmışdı. Amma indiki görürsünüz də artıq 50 il, yaş çox, hamısı getmiş. Mən də bu məktəbin məzun olmuşam və fəxr eləyirəm ki, atam da bu məktəbin məzun olub. Ona görə də məni bu yubiley tədbirinə dəvət elədilər. Mən də ürəklə gəldim, orada iştirak elədim. Hamısını təbrik eləyirəm.